Salam, diqqətli olun ki, nəzərinizdən heç nə yayınmasın. Efirdə Komerton dəst tamaşaçılarımız və hər zaman olduğu kimi ekran qarşısına yaxın əyləşib proqramımızı diqqətli izləyirsiniz. Və soruşursunuz ki, bəs Komertonun bugünkü verişi, bugünkü dərsi nədən olacaq? Bugün biz yenə də Azərbaycan musiqisinin əsası olan muğamımızdan danışacaq və muğamımızı dinləyəcəyik. Kimin ifasında bu dəqiqə mən sizə qonaqlarımızı böyük bir məmnuniyyətlə təqdim edirəm. Bugünkü qonağımız Azəri Muğam qrupudur. Yəni, bugün bizim üçün ifa edəcək Milli Konservatoriyanın tələbəsi, həmçinin bizim çox gözəl olan sənətkarımız Arif müəllim Babayevin tələbəsi Sevinç xanım Sarıyeva. Sevinç xanım, xoş gəlmişsiniz. Tarda müşahid edəcək Elçin Nağıyev. Elçin müəllim, xoş gəlmişsiniz. Kəmançada işə Elşən Mansurov. Elşən müəllim, sizdə axşamınız xeyir olsun. Və əlbəttə ki, bizim yəni artıq tanıyırsınız həmişəki qonağımız, yəni bir çox olub Komerton verilişində Milli Konservatoriyanın muğam kafedrasının müəllimi Rafiq müəllim Musazadə. Axşamınız xeyir olsun. Xoş gəlmisiniz. Və mən tamaşaçılarımıza söz vermişdim ki, hətta xanəndələrə üzümü tutub demişdim ki, hazırlaşın, tələbələrinizi götürün, gəlin Komerton verilişinə. Yəni, onlar da ifa etsinlər, onlar üçün də yol açılsın. Cəmat, qoy yeni-yeni xanəndələr, yeni-yeni tələbələri görsünlər, onları dinləsinlər. Və əziz tamaşaçılarımız, mən sizə söz vermişdim ki, və hər dəfə sözümü, hər bir sözümü yəni yerinə yetirəm, mən sizə söz vermişdim ki, unudulan muğamlarımızı bir-bir inşallah, yəni bizə müraciət edəndə biz onları sizə təqdim edirik və bugün də biz yenə də unudulan muğamlardan biri haqqda danışacağıq. Bu muğam Bayatı Qacar muğamı. Düzgün dedim adını. Bayatı Qacar. Və Rafiq müəllim, yəni mən bildiyimə görə Bayatı Qacar əvvəllər Rast ailəsinə daxil olan bir muğam olub. Elə indi də Rast ailəsində də. Yəni ki, bu lad məfhumundan bu Rast ailəsinə aiddir bu Bayatı Qacar muğamı. Amma mən deməzdim ki, yəni unudulan deyil, az işlənəndir, az ifa olunan muğamdır. Unudulan, başqa unudulan muğamlar var gələcəkdə. Elə az istifadə olunan elə unudulan demək. Çox təəssüflər olsun ki, bəs ümumiyyətlə Bayatı Qacar maraqlıdır. Yəni, onun adının mənasını açıqlaya bilərsiniz bizim üçün? Bayatı Qacar, əvvəl gələk biz Bayatı sözünü gələk mənasını açıqlayaq. Bayatı, Bayat sözünə götürülüb. Yəni, Bayatı bu hər qitəsi, yəni hər kupleti 4 misadan ibarət xalq, lirik mahnı janrıdır. Bayatı demək yəni. Bayatı. Bayat yəni sözünə götürür. Bayat da bizim alimlər göstərirlər ki, bu Oğuz xan dövründə bayatlar tayfaları olub. Azərbaycan türk qədim tayfalarıdır. Və onların dövründə bir çox yerləri onlar istila ediblər. Və bu zamanda onların Şirazdan, Əcəmistandan, İsfahandan sürgün olunan Kürd və Qacar tayfalarını ifa etdikləri mahnılardır ki, timsalında Bayat Kürd, Bayat Əcəm, Bayat Qacar, Bayat Şiraz, Bayat İsmail və fikir bu terminlər əmələ gəlib bu muğamlar otağa. Bu da özü bir sonra gələcək bir, yəni ki, bir şöbə kimi muğamların tərkibində orta əsrlərdə istifadə olunub. Sonra inkişafından da sonra əgər... Yəni, lab əvvəllər şöbə kimi olub muğamlarda. Bəli, Dügah dəstgahında şöbə kimi istifadə olunub. 19-cu əsrin əvvəllərindən artıq bir dəstgah formasını alıb. Və 20-ci əsrin əvvəlində 8 şöbəli Bayatı Qacar dəstgah formasında. Əvvəllər az imiş şöbələr, yoxsa çox imiş, itisar olunub? Yox, hələ 8 şöbə olub, sonralar artırılıb, biraz artırılıb. Ondan sonra, yəni ki, bu 30-cu illərdə Əhməd müəllimin sayəsində Bayatı Qacar dəstgahı, çünki 25-ci proqramda yox idi, sonradan proqrama Əhməd müəllim onu salıb, özə tam formasında. Amma müəyyən səbəblərə görə, o səbəblər də ki, mən indi vaxt azlığından açıqlaya bilmərəm, onu dügah dəstgahını araşdıranda biz o səbəblə açıqlayırıq. Yəni, 40-cı ilərdə Sovet ideologiyasının təsiri nəticəsində onlar, yəni ki, Moskvada keçirilən qurultayda, Jdanovun çıxışından sonra, yəni ki, bu tipli muğamların, axı, biz Bayatı Qacarla dügah elə şöbələr var ki, orada bəzi dini münacətlər, mərsiyələr, bu muğamın zəmmüxara dügah şöbələr üstündə gedir. Ona görə radio efirdən səslənəndə, o vaxt 40-cı illərdə və çox bəzi o, yəni ki, müəyyən şəxslər ki,
maneçilik eləmək istəyirdilər və bunu həmin 47-ci ildə Moskvadakı çıxışdan sonra başladılar bu məqamların üstünə düşməyə. Həzə Əhməd müəllim özünü dəvət elədilər dövlət təhlükəsizlik orqanlarına ki, bu efirdən bu məqamlar aradan götürsün. Ona görə məcbur oldu Əhməd müəllim həm Dünya Dəstgahını 40-cı ildə proqramınızı çıxartdı, həm də 52-ci ildə Bayit Qacarın özündə olan 5 dənə yəni Dügah, Ruhlar, Vazə, Müxarə, Mavərənə, Şaxada şöbələrini ixtisara məcbur elədi o ideologiyaya, onun təsirinə görə. Amma sonra artıq 80-ci illərdə Kamil Əhmədov muğam proqramında onların bəzilərini proqrama sala bildi və indi bəzi şöbələr indi mübahisəli qalır. Onları inşallah Milli Konservatoriyamızda bizim yeni proqram hazırlanır. İnşallah. Professor Rafiq İmiranın rəhbərliyi ilə və o şöbələr öz yəni düzgün növbə sırasında onlar ifa olunacaq. Amin inşallah. Və əlaqə telefonumuzu xatırlatmaq istəyirəm. 97-72-74 dəyərli tamaşaçılarımız, suallarınız olarsa əlbəttə ki, buyurub zəng vura bilərsiniz. Və mən də çox nigaranam. Artıq çox istəyirəm qulaqsın bu muğamımızı dinləyim. Çünki heç eşitməmişəm Bayat Qacar muğamını. Beləliklə bir ildə dinləyirik. Görək bu muğamımız necədir. Buyurun. Thank you.
Sənə dəyməz gözəlim, xoş nəzərim bayar. Cananla meyişdikdə rəqibin gözü çıxdı. Cananla meyişdikdə rəqibin gözü çıxdı. Tutdu yalışdı yona bildi zərərim var Vahid Vahid hələ yaz yazmısan övladı vətənçüyün Çox yerdə gediyib loğalanırsan əsərim var ayar Yar aman aman ayar aman ayar
sayar olub idbar mənə qalmışam dərdə qalmışam şişədə daş içrə qalan şişə kimi keçmi güher var mənə ey məmayim ey məmayim gel bərbab vəfaləm xərqdən indi yetimin zəhməti azalar mənə Sağ olun Sevinç xan. Çox gözəl ifa etdiniz. Oy, çox belə doğrudan lirik. Bəli, təsirli bir muğam. Bu adamı nəsə fikrə, xəyala daldırır bu muğam. Hətta da istirahət edir. Bəli. Dinlədikcə. Və telefon zəngimiz var, qəbul edirik. Emin bəy, axşamınız xeyir olsun. Axşamınız xeyir, Günara xanım. Buyurun, dinləyirik sizi. Salamlayıram hamınızı, Rafiq müəllimi də, Sevinç xanımı da. Mən burası bir şeyə görə narahat edirəm sizi. Mən bilmək istəyirəm bu Bayatı Qazan muğamında neçə rəng, neçə təsrif işlənilir. Muğam başdan ayağa təsrif bu, necə deyim, dəstgahın içində. Mən özüm də musiqiçiyəm, nağara zərb alətlərin ifadçısıyam. Nə gözəl. Dəfələrlə ansambla işləmişəm. Aha. Özüm də ansambla olmuşam. Prost bu muğamı bir yüz dəfə də işləyirəm. Prost bilmək istəyərim, əgər mümkündürsə. Bəyəndinizmi muğamı? Bəcə də minnətdarım bildirirəm sizə. Emin bəy, bəyəndiniz muğamı? Bəli, bəli, çox bəyəndim, razıyam. Çox sağ olun, Emin bəy. Çox sağ oldu xanım, çox sağ olun. Sualı verdi, bəli. Bəli, bu aydındır. Yəni ki, bu ümumiyyətlə neçə təsrif, neçə rəng, bu ifaçının zövqindən, yəni vaxt darlığından, elə yer var ki, orada bir saat oxumaq olar, elə yer var, yarım saat oxumaq olar. Yəni ki, rəngləri istifadə eləmək. Məsələn, bu saat aslında şikəsli farsı qısa formasında ifa olundu. Orada, məsələn, iki rəng də çalına bilərdi. Başdan da bərdaş təsrif. Yəni, xanəndən seçimlə qalır. Məsələn, təsnif, rəng nə qədər olsa. İstəyər bir iki şöbədən sonra bir rəng çala bilər, ümumiyyətlə. Ancaq qaydasında əsas şöbələrin axırında rəng və yaxud təsniflər ifa olunur. Məsələn, bu muğamın məşhur təsnifi varmı elə bildir? Yəni, bu muğama məhsus məşhur təsnifi? Ruhul Ərvah şöbəsindən sonra siz görürsünüz ki, o məşhur təsrifini ifa edəcək. Bir də bir vaxtlar, yəni 70-ci ləşdad izlərdə bizim gözəl müğənimiz Əlbama müəllim Məmmədov Bayti Qacar üstündə bir təsrif özü bəstələmişdi, özü də ifa edirdi. Eşqin oduna qalanlam, babı, bəli, o babı çox gözəl, popülər o təsrif olub, əlində də olmaqdadır. Bir də xalm məsələn, manasını ifa edəcək bu təsrif əvəzi zilində orada biz görəcəyik. İndi biz sualınız nə bilir buyurun? Sualım oydu ki, biz bu belə gəmgin bir muğamdır. Biz qəzəllər ən çox bu kimin ən çox, məsələn, burada Seyid Əzim, Vahid bir də axırda Şah İsmail Xətainin qəzəli oxunulacaq belə bir zilində Xətainin. Çünki orada bir şöbə də var onun adıyla Şah Xətai. Bizim 16-cı əsr gözəl şairimiz, sərkərdəmiz Şah İsmail Xətainin qəzəli istifadə olunur. Aydın. Qəbən, bərdaşda necə adlanırdı bu muğam? Bərdaş, bilirsiniz, proqramda Noruz Rəvəndə gedir. Yəni, Rastdakı Noruz Rəvəndə. Burada da bəli, Noruz Rəvəndə. Bu, indi o hal-hazırda o Noruz Rəvəndə istifadə olunur, deyilir. Ancaq gələcəkdə bu işlərə də biraz diqqət yetiriləcək də. Əlavəniz var, buyurun, yandırın mikrofonunuzu. Bu,
Rafiq müəllim sözünün qüvvəti. Yaxın tutun. Yaxın tutun. Rafiq müəllim sözünün qüvvəti burada tamaşaçımız gözəl sual verdi. Gözəl deyəndə ki, gözlənilməz sual idi. Yəni neçə rəng, neçə təsnif. Bunun arifmetikası aparılmır muğamda. O şəraitə uyğunlaşır. Elə olur ki, gözlənilmədən oxuyanın nəsə səsində bir yorğunluq mu ya ola bilsin dincəlmək istəyir ya oxumağa hansısa bir qəzəli yadına salmaq istəyir. O anda o dəqiqə dayana bilər və qarnan kəmança hazır olmalıdır buna dirincəmi, rəngmi. Allah rəhmət eləsin, Bəhrəm Mansurovun çalğılarına qulaq asanda heç vaxt elə bilirdin ki, elə bu belə də məşq edib. O anda da təzə bir rəng orada da çalırdı. Yəni oxuyana çox gözəl şərait yaradı. Məlumdur da, yəni ki, o ifasını özündən açıldı. Tar kamança, yəni sadəcə olaraq müşahidə eləmir. Yəni tar kamança da o qədər məsuliyyətlidir ki, hər zaman xanəndə o qədər diqqətlə qulaq asmalılar ki, doğrudan da çətin bir işdir. Hal-hazırda isə reklam fasiləsi davam etdirir proqramımızı və bizdən ayrılmış əlbəttə ki. Və proqramımız davam edir, tamaşaçılarımız. Bir daha xatırladıram ki, bugün biz Bayatı Qacar Muğamla danışırıq. Əlaqə telefonumuzu hər dəfə xatırladıram tamaşaçılarımıza 97-72-74. Hər dəfə şikayət edirlər ki, sizə düşmək biraz çətindir, amma bu təbiidir. Yəni, görün nə qədər adam zəng vurur bizim proqramımıza, təbiidir. Narahat, bugün düşmədinizsə, inşallah sabah düşə bilərsiniz. Və Rafiq müəllim, hansı şöbələri Sevinç xanım ifa etdi? Onları bir daha bizim üçün deyərdiniz. Sevinç xanım Bərdaşla başladı. Aha. Və sonra Mayı Bayatı Qacar ifa elədi. Ondan sonra da Şikəsti İfars şöbəsini keçdi, o ifa elədi. Və əsas deməli, hissələr sayılan Zil Bayatı Qacardan sonra onlar qalıb. Onlar haqqında əgər istəsiniz bir məlumat verək, yəni ki, hansı şöbələr, göşələrdir. Hansılardır? Yəni, indi Zil Bayatı Qacar başlayıb. Orada bir hətta əraq da eləyə bilər. Oradan sonra Tüqaq, Ruhul-Ərva, Zəminxarə, Şaxxatayı, Mavərənlər. Bəzən əvvəl Mavərənlər oxunulur, Şaxxatayı, sonra Şaxxatayı, Mavərən ayağı verilir. Bu səbkidə də olar. Bəs Rafiq müəllim, üzr istəyirəm, sözünüzü kəsirəm. Yəni, bildiyimizə görə əvvəllər Düqaqda, Bayatı Qacar bir şöbə kimi oxunulur. Amma hal-hazırda Bayatı Qacarda Düqaq bir şöbə kimi oxunulur. Mən bayaqları ötəri qeyd elədim ki, yəni bir vaxt Düqaq dəstəyi də mövcud idi, Bayatı Qacar da. Və bu saydığım şöbələr Düqaqın əvvəlində səslənirdi. Bayatı Qacar da isə Şikəsti İfasından sonra, yəni Zil şöbələrində. O Düqaq Zil şöbələrinə aid deyil, mi? Düqaqın bəmdə ifa olunan şöbələri, bu ki, mən aydın saydığım Düqaq deyil, ruhlar vardır, Zəminxarə, Mavərənə, Şaxatay. Bunlar Düqaqda ifa olunurdu. Düqaq dəstgahında, yəni, demək istəyirəm. Sonra Düqaq dəstgahı sözün əsr mənasında represiya uğradı 40-cı illərdə. Onu çıxartdılar proqramdan. Çıxartdılar. Özdə rast ailəsinə daxil olan bir muqamda. O da rast ailəsinə, bəli, Lad məqam daxilində o da rast ailəsinə. Amma sonra o 5 dənə şöbə yuşu ki, qalmışdı Bayatı Qacarda. Onu da yenə də təzyiq altında məcbur oldu. 52-ci ildə Əhməd müəllim o şöbələrdə çıxartdı Bayatı Qacardan. Yəni, tək bir dənə Zil Bayatı Qacar. O da biraz maraqsız oldu neçə illər. Elə o bir səbəb də onun az ifa olunmasına səbəb ki, yəni ki, 20-30 il ərzində bu indi ifa edəcəyi şöbə yuşuları tədris olunmadı. Yəni ki, tədris olunmayanda kadrlar da yetişmədi. Yaddan çıxdı. Məsələn, indi görürsünüz ki, hələ bu indi də hələ bəzi xanəndələrimiz hələ bu görüşələrin axtarışındadırlar. Yəni, onu düzgün, səlis. Ona görə də bir cürət məsələsi var. Yəni, onu oxumaq üçün yeri bir şey belə. Dəqiqliyinlə oxunmalı. Ayaqlar yeri fərqlənsin. Onlar çox zəngər dəqiqliyinlə də o şöbələr. Məsələn, Düqaqdır, ruhlar vaxtdır. Yəni, şöbədən şöbəyə olan ayaqlar. Bəli, onlar harada diyanmalardır, harada. Yəni, orada Düqaqdır, Zəminxarə, sonra Mavərənlər, Şaxxatay. Bunlar hamısı gəlib Bayatı Qacar pərdəsində dayanırlar. Yəni, ki, Sibimor pərdəsində. Bir dənə ruhlar vaxtdan başa. Ruhlar vaxtın ayaq tamamlanma hissəsi gəlir kiçik tərs aşağı sol pərdəsində. Necə dediniz adını sonuncu? Ruhlar vaxt. Ruhlar vaxt yəni nə deməkdir? Ruhlar ruhi. Müqəddəs ruh.
O da müqəddəs ruh aydın da kimdə olar da. Məhəmməd peyğəmbər də, İsa peyğəmbər də bu müqəddəs ruhlardır. Yəni o ruhlar ruhudur. İndi onu da ki bilirsiniz Bahti Qazarda bir pərdələr temperasiya olunub. Amma onu geri orada pərdə çəkilməlidir çünki yuxarıda o var yuxarıdakı pərdə. Onu səsləndirəndə doğrudan da bu ruhul ərvahın təsiri çox aydın göstərilir. Sonra gəlir zəminxarı. Yəni dügah ruhu ilə əvvəl zəminxarı nə deməkdir? Zəminxarı bəzi ədəbiyyatlarda zəminxarı qayalıq yer, tikanlı torpaq kimi verilir. Ancaq ikinci nə mənası var? Zəmin yerdir, yəni ikinci mənası. Qumaşın parçanı yerliyi deyirlər. Xara da xara parça, baxalı parçadır. Yəni ki, burada nəsə ikisi də uyğun gəlir. Ancaq bu İkinci məna, çünki bunun o qədər həzin, iniltili səslənməsi zəminxarəndə, oradan da elə bu ipək parçanın yumşaqlığı, zəifliyi mənasındadır. Şöbəyə məxsus adı var, adı, elə deyil bəli. Mi? Gəlin ifanın ardını dinləyik, sonra söhbətimizi davam etdirək. Buyurun, zülümdən başlayın, zülümdən başlayın.
Bu təsnifidir, değil mi? Bu təsnifidir. Ondan sonra gəlir Zəmuxarə. Zəmuxarədən sonra mavərənlər eləyirlər, şaxxatayı eləyirlər. Bəzən mavərən eləməyəndə xanədə şaxxatayı, sonra mavərənlər ayağı verilir. Yəni Zəmuxarəni aydınlaşdırdım. Yəni nə deməkdir? Mavərənləri aydınlaşdıraq. Mavərən nədir? Qazaxıstanda bir şəhər adıdır. Mavər, yəni o nə deməkdir? Söz birləşdir. Mavərə, yəni bir cismin ya bir şeyin o tayında, arxasında mənasındadır. Nəhərdə çaydır. Çayın arxasında salınan şəhərdir. Mavərən nəhər şəhərdə adlanır. Bəzən görürsən ki, belə də səslər eşidilirlər. Deyirlər ki, yaxşı, o Mavərənlər Qazaxıstanda şəhər adıdır. Onu biz də şey ifadə. Ancaq bu, onda belə çıxır ki, Heyratı Eyrat şəhərində, Kabil şəhərində, Eyrat Kabil. Orada, yəni Eyratı şəhərinə alınanda ifa olunan Heyratı ritmi muğamdır. Onda biz ifa eləməyik. Çünki nəyə görə Mavərənlər 9-cu, 10-cu əsrdə şərq xalqlarının böyük mədəniyyət mərkəzi olub. Yəni həm ticarət, həm mədəni əlaqələr inkişaf edir. Görün orada necə böyük alimlər, Biruni, Əl-Fərabi, Əvəcina, yəni İbn Sina oradan çıxıb. Orada da məqamların çox böyük inkişafı gedib. Yəni ki, o Gülşənin Mavərənlər o adla bağlıdır. Sonra Şaxxatayı gələcək. Yəni dediyim ki, o bizim böyük şairimizin adı ilə bağlıdır. Şaxxatayı Bayatı Qazara ayaq verir. Sonra nə sualınız var sizin? Sonra telefon zəngimiz var. Buyurun. Alo. Alo. Axşamınız xeyir olsun, Oktay bəy. Necəsiz? Çox sağ olun, çox sağ olun. Mən Sevinç xanım salamlayıram. Ümumiyyətlə bu üçlüyü salamlayıram. Bu muğam şəhərçimizi salamlayıram. Çox sağ olun. Və mənim sizə bir sualım var. Danışan Binəqədidəndir, Oktaydı. Buyurun. Əgər bu Bayatı Qacar əsas muğamlar qrupuna daxil deyilsə, bu niyə daxil deyil? Bunun gözəl şöbələri, gözəl yuşələri var. Ümumiyyətlə, bu əsas muğam qrupuna daxil olmayan muğamlarda nə çatma ki, onlar əsas muğam qrupuna daxil deyil? Valla, düzdür. Bunu mümkünsə qısa da olsam, bir şərt verəsək. Çox sağ olun. Çox sağ olun, Oktay məm. Mən də verilişdən qabaq Rafiq məm. Rafiq məm, pis muğamdır, yoxsa çətin muğamdır? Yox, bir sizin icazı verir. Ya, ki belədir. Bir daha deyəm. Bu əsas, bu termini xalq deməyə gəlib, əsas sözü. Üzeyir Bey Hacıbəyov Azərbaycan xalqı əsasları kitabında 7 Azərbaycan muğamını əsas sayıb. Niyə görə? Yəni, obursu muğamlar da gözəldir. Siz deyil, Bayatı Qacardır, başqa Şahnazıdır. Ümumiyyətlə, bizim muğamımız Rahabıdır. Hamısının gözəl muğamdır. 7 əsas ona görə ki, bunların hərəsinin ayrı-ayrı lad quruluşları var. Yəni ki, o niyə görə bu Bayatı Qacar, Dügah, Rahab, Ras ailəsinə mənsubdir? Çünki Rast ailəsində tetrakodlar, ton-ton yarım ton, ton-ton yarım ton, bunların birləşməsi, zəncirvari birlikdə. Həmən məqamlarda da var, yəni ki, Bayat Qazarı. Ona görə Rast ailəsində daxil olub. Ümumiyyətlə, bir tək Rastdir. Ümumiyyətlə, Rast o qədim bizim muğamımızdır. Və da Şurdi, Bahçırazdir. Bunların ayrı-ayrı lad quruluşları var, bir-birindən fərqli. Ona görə bunları 7 əsas arabaca muğamı adlandırılıb. Amma ümumilikdə hamısı biz üçün əsas sayılır, gözəl muğamlarımızdır. Ona görə. Sonra o, yəni bu ifa, xüsusiyyət o əsas sözün biriz cəmaat başqa cür götürməsə, hamısı bizim əsasdır. Ancaq lad quruluşuyla, tetrakodların birləşməsi quruluşunda, yəni onların strukturu, onların fərqi bir-birindən, yəni ki, 7 dənə, Avropada 2 dənə major və minor var. Qanmaları. Ancaq bizdə görürük 7 dənə qəlib var. Hər qəlibdə musiqi bəstələmək olar. İstəyirsən Bahçıraz qəlibində bəstələk, istəyirsən Çağrıyan qəlibində. Yəni bu qəlib. Hər cəsinin özünün ayrı-ayrı təsir qüvvələri var. Ona görə onlar əsas muğamlar kimi adı verilib ki, yəni o tətrafanların quruluşuna görə. Başqa bir şeydir. Bilmirəm, düzgün yadımda qalıb yoxsa yox, Bayatı Qacar həm də Şurun tərkibində də var. Bayatı Qacar, bəli, Şurun tərkibində də Bayatı Qacar, Bayatı Türk, bax bu şöbələr, ələ ikisi də eyni məna daşıyıb Şurda. Hətta bir ara Dügah da deyilib orada. Ona görə Şurda bir şöbə kimi istifadə olunur.
şu şahnazdan sonra o ifadə olur. Yəni onu indi bizim qəbul eləmişik, qəbul eləmişik Bayt Türk deyirik. Yəni Bayt-ı Qacar vaxtilə deyilib, ancaq belə qəbul olundu ki, elə Bayt Türk deyilsin orada. Buyurun Sevinç xanım, davam etdiririk ifanızı, dinləyirik.
Çox sağ olun Sevinç xanım. Doğrudan da çox gözəl ifa etdiniz. Yaxşı ki arada rənglər var, yoxsa adam ağlayarlı. Qıdır təsirli bir muğamdır. İndi gördünüz ki o zəmin xarədə burada heç bəş daşlıq, tikanlıq, torpaqlıq yox. İpek kimi həzin necə xarab bahalı parça kimi necə həzin. Bəli, tamamilə doğrudur. Və Sevinç xanım hətta bu yaxınlardan Fransadan gəlib, elə deyilmi? Siz Fransadan gəlmişsiniz. Harda hansı muğamlarımızla çıxış etmişdiniz orada Sevinç xanım? Xaric Seygahla çıxış elədim. Yəni İnşan müəllim haqqında danışdım. Mən biraz danışmaqda biraz qəlizəm. Buyurun, qısa tamaşaçılarımıza məlumat verin. Artıq proqramın sonu. Təxminən bir ay əvvəl Fransada olmuşuq. Fransada iki böyük konsert verdi. Həmin konsertdə bizlə bir yerdə daha bir unudulmuş muğamlardan söhbət edir. Az işlərlə daha bir alətimiz var. Fransız uçalanı Mark Lupit də bizlə çıxış eləyirdi. Və biz bir yerdə xarici səgah muğamı və başqa təsnifləri, rəngləri və solo muğam parçalarını ifa edədi. Bravo. Mən fəxr edirəm sizlə və çox istəyirdim ki, tamaşaçılarımız da bunu bilsinlər. Çünki doğrudan fəxr etməliyik bunlar. Mən onu da qeyd edeyim ki, bu yaxınlarda yenə gedəcəklər deyəsə. Bu yaxınlarda, bəli, Milli Konservatoriyumsun tərkibində Siyavuş müəllimin rəhbərliyinə keçirilən müsabiqədə Sevinç xanım qalib gəlib və gələn ay Maltada keçirilən Ümumfa Foqlar Festivalında iştirak edəcək. İnşallah. Uğurlar Sevinç xanım və əziz tamaşaçılarımız sağ olun deyirəm. Növbəti verişimizdə, növbəti dərsimizdə görüşənədək və musiqi zövqünüzü hər zaman olduğu kimi kamertonla gökülürsünüz. Hələlik. İkisi bir boyda gəzən gözəllər.